Salam dəyərli izləyicilərim. Bu gün də 165 nömrəli məktəbə yaxın məsafəsi olan bir həyət evi satışa çıxarılıb. Gördüyünüz kimi həyət sahəsidir. Bu belə gedmək olur yəni axıra qədər. Kiçik həcmli olan. Və sef qapıdan girir içəriyə. Kürsünü görürsünüz, üç daş. Qəşəng təmir olunub. Tamam və sanuzeli sizə təqdim edirəm. Dəyərli izləyicilərim, mətbəxidir, belə bir mətbəxi, iki otaqdan ibarətdir. Bir otağımız da bu hissədə yerləşir, pəncərələrini görürsünüz, yəni bayaq ki, öz həyətinə baxır. Kombi sistemi var. Hündürlüyü dəyərli izləyicilərim, 3-10 olar. Qapılar da eşən keyfiyyətli qapılardır. Bir otağımız da bu hissədə yerləşir, yenə də gördüyünüz kimi, bayaq kimi ara kəsməsi var, öz həyətinə baxır, kombi sistemi var. Dəyərli izləyicilərim, dayandığım yer, yəni içli poldan ibarətdir, cüt daşlandı, tex pasportu var, kommunalları yerindədir. Evimizin qiyməti 55 min manatdır. Real alıcı üçün mən tərəfdən xüsusi endirim olacaq bizim səhifə ilə gələnlərə. Satıcı tərəfdən də gözəl endirim olacaq. Mən yalnız bizdə olan ən başdan ən başı Bəhruz xidmətinizdə dayanmaqdan şərəfsiz duyuram. TikTokda, Instagramda, YouTubeda rəylərinizi gözləyirəm. Gəlin və bizdən razı qalın.